Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərqaz İstehsalat Birliyi olaraq aldığımız qazın dəyərinin 100% ödənişini həyata keçiririk. İstənilən təşkilata qazın satışını həyata keçirdikdən sonra 30 gün müddətində qazın ödənişini həyata keçirməlidir. Qazın ödənişi edilmədiyi halda qazın verilişi dayandırılmalıdır. Time az xəbər verir ki, bunu Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev deyib, Azərstil təchizatda abonent arasında bağlanmış müqaviləyə görə abonent istiliklə təmin etməlidir. Abonent üçün fərqi yoxdur, qurumun qaz borcu var, yaxud qazı haradan alır. Məsələ 15 dekabradək öz həllini tapacaq. Ona qədər də Azərstilik təchizat ödənişini etməlidir. Əks halda ona qazın verilişinin dayandırılacağı ilə bağlı xəbərdarlıq edilib.